Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Naxçıvan Ali Məclisinin keçmiş sədri Vasif Talıbov vəzifəsindən istifa verəndən sonra onunla bağlı maraqlı məlumatlar yayılıb. Bu məlumatlar arasında Vasif Talıbovun qoyduğu qadağalar daha çox diqqət cəlb edib. Yeni Sabah az xəbər verir ki, Muxtar Respublikada Talıbovların hakimiyyətinə son qoyulandan sonra həmin qadağaların əksəriyyəti aradan qalxıb. Qəribə görünsə də, hazırda Naxçıvanda hər kəs həyətində təndir çörəyə pişirə bilir. Naxçıvanlı taksi sürücüləri Muxtar Respublikanın ərazisində sərbəst fəaliyyət göstərir. Heç bir maniye olmadan şəhər və kəndlərə müştəri apara bilirlər. Naxçıvanda mağazaların İAŞə obyektlərinin açılması ilə bağlı tədbiq edilən qadağa da aradan qalxıb. Hazırda Muxtar Respublikanın kəndlərində bir deyil, bir neçə mağazanın açılmasına icazə verilir. Vaxtilə Naxçıvan rayonlarının birinə rəhbərlik etmiş sabiq icra başçısı indiyə kimi cəmiyyətə məlum olmayan maraqlı bir qadağadan danışıb. Onun sözlərinə görə Vasif Talıbovun tədbiq etdiyi qadağalar təkcə sıravi insanları əhatə etməyib. Keçmiş Ali Məclis sədri Naxçıvan rayonlarının icra başçılarına da bəzi qadağalar qoyub. Onun sözlərinə görə bu məhdudiyyətlərdən biri toylarla bağlı olub. Həm söhbət deyib ki, Vasif Talıbovun hakimiyyətdə olduğu dövrdə öz övladına toy etmək istəyən icra başçısı mütləq ondan icazə almalı imiş. Hətta qonaq sayda onunla razılaşdırılmalı imiş. İcra başçıları qohumlarının, yaxınlarının, tanışlarının toy məclislərinə qatılarkən də bəzi qaydalara əməl etmək məcburiyyətində olublar. Bunlardan ən gülməlisi vaxtla bağlı məhdudiyyət olub. Vasif Talıbov icra başçılarına hətta ən yaxın qohumlarının toylarında belə 2 saatdan artıq iştirak etməməyinə icazə verilmiş. Digər bir qadağa isə nəmərlə bağlı olub. Vasif Talıbov icra başçılarına toylara 100 manatdan artıq pul yazdırmağı qadağan edib. O, bunu vəzifəli şəxslərin sadə xalqdan seçilməməsi ilə əlaqələndirib. Ali Məclis sədrinin 3-cü qadağası isə spirtli içkilərlə bağlı olub. Vasif Talıbov icra başçılarına və digər vəzifəli şəxslərə toyda spirtli içki qəbul etməyi də yasaqlayıb. Həm söhbətimizin dediyinə görə Naxçıvan xanı bu tələbə xüsusi olaraq nəzarət edirmiş.